Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qəzza zolağında aviazərbələr nəticəsində ölənlərin sayı 67'ye çatıb. Bu barədə RİA Novosti məlumat yayıb. Aviazərbələr zamanı yaralananların sayı isə 388 olub. Hatırladaq ki, mayın 10'dan etibarən regionda vəziyyət gərginləşib. İsrail ordusu və Həmas qruplaşması bir-birinə qarşılıqlı raket zərbələri endirir.